Hər vaxtınız xeyir olsun, əziz abunəçilərimiz. Hər dördüncü gün bir mövzu hazırlayırıq sizin üçün. Keçən dəfə sızanaqlar mövzusundan bəhs etmişdik. Oradan, belə deyim, yola çıxaraq bugün həmin sızanaqların fəsadı kimi, həm də ayrıca bir xəstəlik kimi ləkələrdən, daha çox üzdə olan ləkələrdən danışmaq istəyərdik. Ləkələr belə bir mövzudur ki, əslində bu da geniş bir mövzudur. Daha çox müraciət edən xanımlarda, qadınlardadır. O demək deyil ki, kişilərdə olmur. Amma statistika görə daha çox güzgüyə baxan, özünə diqqət edən xanımlar olduğundan ləkələri də onları daha çox görür və həkimlərə müraciət də elə xanımlar tərəfindəndir. Bugün artıq payız mövsümüdür. Biz bu problemlə daha çox rastlaşırıq yay mövsümündə, yaz günəşin daha çox olan vaxtında. Çünki düzgün istifadə olunmayan, məsələn, üz üçün kremlər və yaxud aknələrdə qeyd elədik, bir daha təkrar edəcəm, aknələri sıxandan sonra yaranan ləkələr olsun, üz üçün açıcı hansısa kremlər, üzün qoruyucu qatını pozubdur, yayın qızmar günəşi, orada ləkə salıbdır, günəş ləkələri deyirik. Bundan başqa melazmalar var, bunlar da günəş ləkəsi ilə bərabər və yaxud da hormonlar bir ləkədən və yaxud da doğumdan sonra yarana bilər. Bu ləkələrdən nə cür azad olmaq olar və yaxud da ki, necə eləmək lazımdır ki, ləkələr yaranmasın. Baxın, birinci növbədə açıq dərili insanlarda, məsələn, gözləri göy, dərisi birinci tip dəri deyil, açıq dərili insanlarda pigment azdır. Həmən o melanositlər, o pigment az olduğundan birbaşa günəş şüaları, yaz-yay mövsümündə daha çox günəşin zərər verici, günəş çox xeyirli bir lazımdır bizim üçün o günəş, amma ziyanlı şüa, günortanı 1-2-3 günortada yandırıcı şüaların altında qalmaq uzun müddət və yaxud da məcburiyyətdən qalmaq olsun, yaranan ləkələr, daha da artıq ləkələr yaranır. Ola bilər ki, bu ləkələri kimsə bədənin həssaslığını bilir, qeyd elədim ki, dərisi açıq dəridir. Nə etmək lazımdır? Mütləq günəş qoruyucu kremlərdən, ən aşağısı 30 faktorlu kremlərdən istifadə etmək lazımdır. Bəzən qulaq asanlar, indi bizi izləyənlər fikirləşəcək ki, doktor, onsuz da mən onu istifadə edirəm, amma məndə ləkələr yaranır. Yəqin ki, burada bir nüans var. Nə var? Genetik yatqınlıq ola bilər, ləkəyə meylli ola. Bir də ki, günəş qoruyucu kremlərdən düzgün istifadə etməmək. Həmən 30 faktor, 50 faktor, daha yuxarı faktorlar 2 saat ərzində öz təsirini itirir. Deməli, nə lazımdır? Yay mövsümü, yaz mövsümü boyunca hər 2 saatdan bir o kremləri üst-üstə istifadə etmək lazımdır. Bu sizi qoruyacaq. Yeni ləkələrin, yəni olmuş ləkələri müalicəsi üçün yox, amma yeni ləkələrdən sizi qoruyacaqdır. Amma yaz-yay dedik, heç dəxli yoxdur. Payızda da, qışda da yenə də günəş var. Əgər bu dəri həssasdırsa, başqa bir xəstəliklər varsa, yəni yatqınlıq varsa, üzün dərisində olan bir qoruyucu sistemin az olması yenə ləkələr yarada bilər. Ona görə nə etmək lazımdır? O mövsümlərdə də günəş qoruyucu kremlərdən istifadə etmək lazımdır. Bundan başqa dəri xəstəlikləri, bir çox dəri xəstəlikləri, qaşınan dəri xəstəlikləri, allergik dəri xəstəlikləri, qeyd etdiyimiz sızanaqlar üzdə ləkə yarada bilər. Buna görə xəstəklərin vaxtında müalicəsi lazımdır və ləkələrə görə müraciət eləmək lazımdır. Ləkələri nə zaman müalicə edirik? Daha çox və yerli kremlərdən, ləkə açıcı kremlərdən, losyonlardan, məlhəmlərdən istifadə edirik, müalicə edirik. Yox, biraz dirənçli formalarda, hansı ki müalicəyə tabi olmaq istəmir, orada artıq indi müasir lazerlər çıxıbdır. Lazerlərdən çox belə uğurla istifadə olunub ləkələr götürülür. Amma onun da bir vaxtı var. Qətiyyən yay, yaz aylarında istifadə eləmək olmaz. Həkimin üzərinə gedir, yəni bunu öz şəxsi təcrübəmlə deyirəm, həkimə dirənmək lazım deyil. Doktor, siz narahat olmayın. Yay da olsa siz mənim üzümü lazerlə müalicə eləyin, mən özümü qoruyacaq. Mümkün deyil. O 3 ay, 5 ay, 6 ay o isti, günəşli mövsümdə mümkün deyil ki, sən bir dəfə günəşi. Pəncərədən düşən günəş şüası belə bəs edir ki, bir dəfə belə bəs edir ki, ləkələr yaransın. Ona görə həkimin nəzarəti altında, istəyir yerli kremlərlə, məlhəmlərlə olsun, istəyir lazeri, hətta indi qızıl iynələr çıxıb, dermapenlər, bunlarla ləkələri müalicə eləmək olur. Və yaxud da ki, mezoterapiya, çox insan bilir, plazmaterapiya, hansı ki, üzün dərisinə yeridir, ləkə istə yeridilib, yeni hüceyrənin yaranmasına səbəb olur ki, ləkələr buradan parçalanmağa başlayır. Və bu cür, yəni çox genişdir əslində, bu da bir mövzuya sığası, bir mövzu ilə yekunlaşdırmaq olmaz bu ləkələri və yaxud da onun müalicəsi. İnşallah bu haqda da gələcəkdə ətraflı məlumat verərik. Ləkələrin yaranmasında günəş faktorunu qeyd elədik, genetik faktor qeyd elədik, amma çox səbəblər var ki, bəlkə deyək onu biz gündəmə gətiririk. Məsələn nə?
hansısa bir xəstəliyin müalicəsində istifadə olunan dərmanlar. Məsələn, təzyiq xəstəsi uzun müddət təzyiq preparatları içir və yaxud da ki, kardioloji ürəklə bağlı bir problem var, uzun müddət həyatı vacibdir bu, heç onu biz əlimizlə kənara itələyə bilmərik. Uzun müddət istifadə olunan preparat və yaxud da antibiotiklər. Bax, bu dərmanlar bir yerdə çox rastımıza gəlir, ləkələr yaradır. Pasiyent özü deyir ki, mən günəşə çıxmıram, elə bir genetik yatqınım, məndə bu ləkələr hardan yaranıbdır. Bax, dərmanların rolu var, daxil orqan xəstəliklərinin, hormonal pozuntuların həm kişilərdə, həm qadınlarda, üzrə qadınlarda daha çoxdur. Hormonal pozuntular ləkələri yarada bilər. Məsələn, düzgün istifadə olunmayan kosmetik vasitələr ləkə yarada bilər. Üzün dərisinə, ələ, qola birbaşa istifadə elədiyiniz hansısa bir krem ola bilər ki, bir dəfədən, yox bir neçə dəfədən olsun ki, çünki istər-istəməz hər birinin tərkibində kimyəvi maddələr var və həmin o kimyəvi maddələrə qarşı bədən bir yerdə reaksiya verəcək. Verdiyi reaksiyada həmin rəng pozuntusu ola bilər ki, üzün dərisinin daha tünd olması, daha açıq olması və fərq yaranması bir ləkə kimi özünü göstərə bilsin. Mütləq diqqət olunmalıdır. İstifadə olunan üzə, bədənə, dəriyə qulluq elədiyiniz vasitələr brend olmalıdır, tanınmış, keyfiyyətli, yəni onun arxasında bir şirkət, bir onu sahiblənməlidir. Yoxsa ki, tanımadığınız, bilmədiyiniz, qiyməti ucuz olsun deyə istifadə etdiyiniz, hamısını deməzdim, çoxları sizdə problem yarada bilər. Dərinizdə ləkə yaradar, qıcıqlanma, qaşınma, başqa bir yaralara, fəsadlara səbəb ola bilər. Bugünlük bu qədər, sizi də çox yormayaq. İnşallah gələcəkdə yenidən yeni mövzularla qarşınıza çıxacağıq. Bizi eşitmək istəyirsinizsə, maraqlıdırsa, kanalımıza abunə olun. Hər birinizə təşəkkür edirəm.